çəkmişəm. Ay kişi, evdə südümü... Gəl sağ südünü. Buğdanı bu nə? Nəhran da hoş yarın. Bana bir yaxşı buğaç. Benim südüm. Yaxşı ay kişi. Benim buğalı gətirib için sən üçün. Nənə gedir babanın dediği kimi eləməyə. Buğdanı yudur, un eləyir. İnəyi sağır, süd eləyir. Nevlərini də qoşur, yağ eləyir. Qoğalı pişirir. Birdən qoğal dilərsir. Xəbər tutur ki, bunu yiyəcək. Ay da, bunlar mənə yemək istəyir. Gərək mən bunlardan qaçım. Qoğal meşəliyə tərəf qaçır. Xəbər tutur ki, baba bunu yiyəcək. Meşəliyə tərəf qaçanda birdən çəpgöz dovşan rast gəlir. Qoğal! Ay qoğal! Sən nə qəşək yağlı qoğalsan? Mən səni yemək istəyirəm. Ay çəpgöz dovşan, sən məni yeyə bilməzsən. İnanmısan nəğmənə qoğal. Ondan qoğal olmuşam, süd ilə yoğrulmuşam. Qızarmışam yağdan, tez basmışam nənədən. Qoğaldan da qaçmışam, özümə yol açmışam. Çəpgöz dovşandan da qaçaram. Qoğal bunu deyir, meşəliyə tərəf qaçır. Dovşan onun dalınca baxa-baxa qalır. Birdən o Bozburda rast gəlir. Ay qoğal, sən nə qəşəksən? Mən səni yemək istəyirəm. Ay Bozburd, sən məni yeyə bilməzsən. İnanmısan nəğmənə qulaq. Ondan qoğal olmuşam, süd ilə yoğrulmuşam. Qızarmışam yağdan, tez qaçmışam nənədən. Babadan da qaçmışam, özümə yol açmışam. Çəpgöz dovşandan da qaçmışam. İndi Bozburtdan da qaçaram. Bunu deyib dovşan meşəliyə tərəf qaçır. Bozkurt onun dalınca baxa-baxa qalır. O birdən Yekəpər ayıya rast gəlir. Sən nə qəşəng qoğalsan, mən səni yemək istəyirəm. Ay Yekəpər ayı, sən məni yeyə bilməzsən. İnanmısan nəğmənə qulaq as. Ondan qoğal olmuşam, süd ilə yoğrulmuşam. Qızarmışam yağdan, tez qaçmışam nənədən. Babadan da qaçmışam, özümə yol açmışam. Çəpgöz dovşandan da qaçmışam, Bozburtdan da qaçmışam. İndi Yekəpər aydan da qaçaram. Bunu deyib qoğal yenə meşəliyə tərəf gelir. İndi o tülküyə rast gəlir. Tülkü ona deyir. Ay qoğal, sən nə qəşəng ətirliysən qalmışsan, mən səni yiyəcəyəm. Ay biləcək tülkü, sən məni yeyə bilməzsən. İnanmısan nəğmənə qulaq. Ondan qoğal olmuşam, süd ilə yoğrulmuşam. Qızarmışam yağdan, tez qaçmışam nənədən. Babadan da qaçmışam, özümə yol açmışam. Çəpgöz dovşandan da qaçmışam, Bozburtdan da qaçmışam. Yekəpər aydan da qaçmışam, indi səndən də qaçaram. Ay qoğal, mən qurtarmışam, qulağım yaxşı eşitmir. Gəl bir burnumun üstündə olsun. Ondan qoğal olmuşam, süd ilə yoğrulmuşam. Qızarmışam yağdan, tez qaçmışam nənədən. Babadan da qaçmışam, özümə yol açmışam. Çəpgöz dovşandan da qaçmışam, Bozburtdan da qaçmışam. Yekəpər aydan da qaçmışam. Все, burada axırı. Tülkünün hiləgərliyinə inanan qoğal və onun burnunun üstündə oxuyur, tülkü onu yiyir və nağıl beləliklə qurtarır.